اللهم صل على محمد وعلى محمد. بسم الله الرحمن الرحيم. أصغر مسلم نعوذ من وسوسة الشيطان الرجيم ومن تعالى المعظم الشيطان الرجيم. الله قصر أولو الإنسان صار ودرسن الله إبنزي إبنزي بارشة ترسن هر زمان مجال مستر مسل مجال هر زمان رهبر بيه دائم olsun إن شاء الله. İcazənizlə, tələbələrimizin adından, qardaşlarımın adından sizə bir hədiyəmiz olacaq. Sizin olsa, böyük dəvət edəyəm. Sizə Allah hədiyəm, böyük sizə edəyəm. Allah'ın hədiyəm. Hədiyəm istəyədik, hədiyəm istəyədik. Maşallah. Sağdan görüşmək də. Maşallah olsun. Allah sizi razı olsun. Maşallah olsun. Kəlamlar da var hazır. Allah kömək olsun. İnşallah məscidimizin bugün artıq təmir olunur. Şükür olsun Allah'a. Yekunlaşıbdır. Elə sizin otağı da gözəl şəkildə. Sizdə olduq, böyük təbrik edirəm. İnşallah. Hər birinizə təşəkkür edirəm. Biz bugün bəzi tələbə dostlar, yoldaşlar aramızda olmasa da hədiyə böyük kiçiyi yoxdur. O insanın insana verdiyi dəyərdir, qiymətdir. Biz dərs vaxtı müəllim tələbə münasibəti olsa da bunun qiymət belə bilirəm ki, artıqdır. Özünüz buna şahidsiniz ki, dərsdən kənarda bizə də qardaşlıq, yəni ki, siz də mənim qardaşlarımsınız. Təbii ki, o dərsdə ciddiyyət üçün, yəni tam səmimi olmaq olmaz ki, o səmimiyyətdən sui-istifadə edən belə deyək də tələbələr olar. O səbəbdən hər biriniz mənim üçün əzizsiniz, dəyərlisiniz və mən əminəm ki, hər biriniz inşallah növbəti illərdə, dərslərinizdəki təzənnə səbəbi ilə və uğurlarınızla xalqımıza, millətimizə, ölkəmizə, cəmiyyətimizə fayda verən gözəl alimlərdən, ruhanlardan olacaqsınız. Biz də sizi gördükcə ruhlanırıq, çünki belə deyək də, ağaca meyvə verən ağaca onun meyvəsi gözəllik verdiyi kimi mən müəllim deməzdim və yenə qədər bildiyimizi sizlər bölüşüb paylaşdığımız halda o gözəllik sizdən görəndə bizim üçün də qürur vericidir və hər biriniz mənim üçün əzizsiniz, doğmasınız. Bu hədiyyəmizdəki xüsusi özəl bir yeri var. Həmin məhzibimizin həm də adınız həm də maşallah şəkil rəhbər çapıb düzəldiriz. Allah kömək olsun. Hər birinizə təşəkkür edirəm. Var olasınız. Çox sağ olun. Allah kömək olsun. Allah sizin rəhbər eləsin. Allah kömək olsun. Allah rəhbər olsun. Allah kömək olsun. Allah kömək olsun. Var olasınız. Allah kömək olsun, var olasın. Allah sizi var edəsin. Allah hər birinizi var edəsin. Minnətdaram. Bu özəl gündə gözəl hədiyyənizə görə hər birinizə bir daha təşəkkür edəcəm. Var olasın, minnətdaram. Sağ olasın, Allah kömək olsun.